sağ insaf ele ver bağdan. Baktım gettim. Terfede ta məni cingiltisi yattım gettim. Məni aluda edibdir bu xəta girdabı. Saf gəlib aləmə səd heyfi ki baktım gettim. Demə meyxanaya getmə, gedəcək imanım. Mən gedəndə ora imanımı attım getdim. Başların vəsfinə ey xosrəvi xuban, sözdən tağ-ı kəsra kimi bir möcüzə çatdım getdim. Gəlməz idim bu fəna mülkünə, gəldim zahir. Kimsə bəlkə cəhalətdən oyatdım getdim. Keçmişəm çox belə aləmləri, bir gün bunu da, bir də gördüz ki, dəyər dəyməzə satdım getdim. Mahir ölsəm də qəmim yox, dolanıb boş-boşuna, sürmədim ömrə hədər. Neyse yarattım, geçtim.